Gəncədə sanitar karantin qaydaları ilə bağlı monitorinq keçirilib. Polis əməkdaşları monitorinqdə ictimai nəqliyyatın yoxlanılması ilə başlayıb. Sürücülərin tibbi maskadan istifadə etməsinə, COVID-19 pasportunun olub-olmamasına diqqət edilib. Hərəkət iştirakçılarının diqqətinə çatdırılıb ki, hər bir şəxs sosial məsuliyyət çərçivəsində tətbiq edilən qaydalara qeydsiz şartsız əməl etməli, mövcud qaydaları anlaşıla qarşılamalıdır. Karantin qaydalarını pozan şəxslər barəsində inzibati protokol tərtib edilib. Polis əməkdaşları şəhər ərazisindəki mehmanxana, kafe-restoran dakı müştəri və personalların 3-cü doza vaksinasiyası olup olmadığını yoxluyublar. Onlar obyekt sahibləri ilə izah edici profilaktiki söhbətlər apararaq koronavirus infeksiyasının fəsadlarını izah ediblər. Bildirilib ki, qeyd edilən məkanlarda müvafiq dezinfeksiya vasitələri olmalı, xidmət personalı mövcud sanitar qaydalarına riayət etməli, müştərilərə də bu qaydalar xatırladılmalıdır. Daha sonra monitorinq tədbirləri fəaliyyətini şadlıq evləri ilə davam etdirib. Mərasimə dəvət olunan qonaqların COVID-19 pasportlarının etibarlılıq müddəti yoxlanılıb. Araşd firmalar zamanı ikinci dozanın qəbul edilməsindən 180 gün keçən vətəndaşlar şadlıq sarayına buraxılmayıb